Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi bugün Xətai rayon məhkəməsi ata-anası, qardaşı, bacısı və bacısının körpəsini öldürməkdə şübhəli bilinən Əhməd Əhmədov haqqında istintaq müddəti üçün 4 aylık həbs qəti imkan tədbiri seçib. Nüz 24 az Axaraz istinadla xəbər verir ki, məhkəmədən çıxarılarkən Əhməd Əhmədovun barmaqlarının yaralandığı diqqət çəkib. Eyni zamanda ayaqqabısının köhnəldiyi, sağ ayağının baş barmağının çöldə qaldığı görünür. Əhmədovun heç də cüssəli olmadığı da üzə çıxıb. Ehtimal olunur ki, əli qətliamı həyata keçirərkən zədələnib.